Deməli 5500 test bankdan 101-ci sualdan davam edirik sifət mövzusu ilə. Zən hansı dərəcədə onu deyə zəhmət olmasa. Səssiz gəlmir uşaqlar. Müqayisə. Bəli, müqayisə. Variantı hansını seçərsiniz? Əlbəttə, Taller. Taller, bəli. Taller, düzdür. Sonra 102'də. One olsa E olardı. In var burada üstünlük. Yəni. Z də daxilindədir. Tallest olacaq bax burada. Tallest. Most o zaman seçim eləyərik ki, çox heyecanlı olar. Sonra 103'ə baxın, zəhmət olmasın. Yenə burada zən var. Zən varsa müqayisə eləyəcəyik və tək heyecanlı. Bu. 104'də deməli it's quiet. E variantı. Tamamilə. Burada adi dərəcə göstərici dark. Sadəcə sifətin özü. Their sun is deməli adi dərəcə götürək. To such a Bir 5-ci oldu deməli. Deməli such a quiet razı bu olacaq. Article var axı burada. 4, 5, 6 D variantı. E var. Diqqətli olun. Və intelligent sözü var. So özündən sonra isim sifət zərf gələr, isim gəlməz. Sonra to olmur axı. Deməli very article sonra very gələr. Bir də razı gələr. Razı ilə bağlı demişikdə article sağında solunda olması fərq eləmir. E variantı. Their car was and və burada zən var. Zən varsa, and varsa sağı da solunda müqayisə olacaq. Evet. Bigə. Bu more bigə olmaz. Bunları avtomatik çıxın. Much bigger olar. Much bigger olar. More comfortable olar. Bu much'ı more-la qarışdırmayın. Bu daha deməkdir. Amma more artıq müqayisədir. Bu sanki ədat kimi düşünün də bunu. More bigger olsa yanlış idi. Bax məsələn Y variantını çıxdım görürsünüz. Amma much bigger olar. Məsələn much more comfortable da olar. Qüvvətləndirmək üçün ədat kimi much'ını istifadə edəcəklər. 108. It's not an ideal test, but it is. One var. The best. Cari olan ən yaxşılarından biridir. 109. It's very to edit these programs. It's very adi dərəcədir. Ona görə gəlin burada easy olur. Sonra 110-cu sualı baxın zəhmət olmasa. Saç var. Saç along olar. Saç along trip. Article'dan ona görə olacaq ki trip. Doğrudur. Sonra uşaqlar zən var. Ən birinci olar safer. Bəli. Birinci olar safer. Safer gedir. The more easy. More easy and ata, safest da. Bir de safest. İkinci de more dangerous olar.
A little-ı, bəli, more dangerous-ını götürəcək, bəli, doğrudur. Sonra 112. As long as olar. Quite long olar. Bilemedim. Too longer olmaz. Too longer 4 olar da very long. Very long da olar, bəli. Qocaram. Rather longer olmaz. Long enough olmalıydı. Enough long olmaz. Deməli 1, 2, 4 tane variant. As longer as olmaz. Long enough olar. Where the longest olmaz. Mənim B variantı oldu. Too long Evet, olmaz. D var. D. Bir dəqiqə nə seçdim mən? Başım qarışdı. 2, Ben bir 3, siz. bir dənə də 6. Hə, 6-nı da seçelim. Burada. Ben 2 3 6 değilim ben. 2, 3, 6. D variant. Biri elə bildim mənimə biri Yo, seçilsin. fət saymışam. Polis ofşurduz deyirsən, hə. As long as olsaydı düzüydü. Belə şey, bir qəribə çəkmişəm, o da birlə toxuşub polis oxşuyur. Mən də elə baxdım sonra. Burada da more easy olmaz. Most, the most. Yox. Much difficult olar. Much difficult yox, more difficult versə olardı. Much more versə olardı. Dərəcəsi yoxdur bunun, sanki boş-boşuna qalıb. Difficult enough olsa olardı. Burada much easier var, bu olacaq. Bu dərəcələnib. Bunu da qüvvətləndirmək üçün much yazıb yanına. Bu olar. Amma more easier yazsa avtomatik səhv götürəcəkdim. Sonra. D variantı The idi. second race was but the first race was... D variantı. Sanki burada müqayisə edirik, bəli. Easy, easier. Babın. Birinci easy, sonra easier. This computer is very show me. Bu adi dərəcədədir, biraz fərqlisini göstərəcək. Expensive, a cheaper one. De, bu bahalıdır, çox bahalıdır. Mənə biraz uz-uzunu göstər. No other historical place is so as adi dərəcədə uşaqlar. C variantı. Amma Tac Mahala görə artikel olmayacaq, düzdür. Ben burada D variantı old. Old enough. 119. D variantı. Zen müqayisədir, bəli, D variantı. Zen var, among var. Deməli, birinci müqayisə, sonra sünni olacaq. B variantı. Tall or the tallest, bəli. Rather a book olar. Here is an easier one for you ad. Digərlərində heç ümumiyyətlə Z falan yoxdur. Sonra 122-də et olman olar da, bu fikirləşməliyi var ki. 123-də quite small. 124-də Zen var, müqayisə olduğuna görə More interesting. Story-də tək dedi, more interesting, bəli. Adidir. Yenə burada adidə gələcək. Bu da ben. 126'da very adi dərəcədə uşaqlar. B variantı. B variantı. Zen var. Bu da olacaqdır. Much more exciting. Digərlərində uyğunsuzluqlar çoxdur. 128'də and var, zen var.
Better, more I'm interesting. better, little more interesting. Sadəcə biraz gözün alışmağı lazımdır. Ondan sonra düzəlir. Bax, əz var. Dərəcəni tapdınız. Burada problem Eyvah. yoxdur. Artikellara ehtiyac yoxdur. Deməli, Y variantına qalacaq. Artikel ona görə götürmürəm ki, cəmdədir, tək deyil. Very var. Such var. C variantı. Okay. Very difficult. Such nice. Houses cəmdədir, artikellara ehtiyac yoxdur. C variantı. Zen worse, bəli, 132-də. I have ever been very Hey. adi dərəcədir. C variantı. Very good. Burada C. bir dəqiqə little var. Bir dənə tələsmə. C variantı. Bir də much var. Much more larger versək nə tərəf var? Bir dəqiqə much larger verək. Bir də a little cheaper. Ha budur. I'd have ever tasted. Okay. Such day, such a day. The librarian gave me a book on the shelf. Rəfdəki 10 var, üstünlüyü olacaq burada. Bu da bax, the best, bu da good. Biraz görünüşdə problem olsa narahat olmayın. Sonra in the most dynamic. Sonra worlds. Burada apostrof eşyəli hal olduğuna görə uşaqlar B olur. təyin edici z düşür apostrof isə görə. Ona görə z mosla yox, eləcə mosla götürürsünüz. Diqqətli olun belə şeylərə. Deməli, bir daha deyirəm, yəli hal gəldiyinə görə deməli, determinants keçmişi biz sizdən təyin edicilər. Həmin o z artiklı apostrof yəni yəli hal gəldiyinə görə qüvvədən düşür. Yəni seçim eləməlisiniz. Dünyanın ifadəsi yerinə oturulması üçün z artiklı getməli olacaq B variantı. E variantı. Zen bigger əla. 140-dan enough A. dərəcə. A variantı. Bəli. Sonra quite var. Quite E variantı. variantı bəli. 142-də of her life. C variantı. En gözəl. Bir dəqiqə bir dənə yerləşdirək. E variantı müəllimə. Happiest doğrudur. 143. In olduğuna görə üstünlük. Answer. B variantı. D. 143'də. Burada zen var. Olur. 144'də olacaq. More bir dəqiqə. Zen everyone else Evet. in his class. Evet. Bu taller'dır bəli. More tall gördüm nəsə çeşitlədi məni. 145'də Raza var burada. Difficult verəcək. C. Zen var. C. One of var. The most in bu da var. Deməli, adi dərəcə, sonra da üstünlük. Adi üstünlük. 149'da one of. Yenə üstünlük axtararsınız. Y variantı. 2 adi dərəcədə. C.
Belə deyim də, dərəcəni görən kimi avtomatik seçim eləmək olur. Bax, məsələn, fewer, little, less. Görək bir dəqiqə. Qregorian kalendarına görə İslamik. İndi günlər qısadır, yoxsa uzundur Qregorian təqviminə görə? Daha çoxdur da, 365. Hə. Orada təqvim dəyişir axı. 152-də. Sən 152-də. More wider niyə verirsən ki, balam? Much wider versən başa düşdüm. Mənimə D. 153-də. Which is. Müqayisə ilə olacaq da bu larger. Hansı? Və görürsünüz, ikisinin arasında müqayisə eləyə bilərsiniz. 154. The biggest. 155. Very var, and var. Very varsa sağa solu buna tabidir. 2 dənə Onu A var. Dərəcə harda var? A-da. Əz var. Y variantı. More important. Üzerine göre götürdük de biz. Burada in var. Burada da in var. Zilor. Bir saniye. 8. The Lazarus. Burada da in var. Üstünlüğü aktarıcı. The oldest. Bəli. Eldest olabilir. Ona göre bakın. Bir saniye. Bir de görsele de verilir. Variantı var. Her ikisi adi derece. Tired, weak, bəli. 161'də. A. Zen easy. Sonra gəlin qovlar təyin edeyim. One off, in. One off, in. Deməli, in olduğuna görə deməli, the most beautiful. As Expensive. Bir de much bigger. C variantı. Bir saniye işte. Much bigger. Baba bu da. Much bigger ona göre bu olacak. 164. I think German grammar is very ayrı derecede difficult. Səsim gəlir. Mənimə gəlir. Deməli, zen var burada ehtiyatlı olun. Not only, but also much. But super smaller olacaq. Tipi. This article is too difficult, as sharper as, not sharp enough. B variantı tamam. Quite dark olardı. Very'den sonra adi dərəcələri var nə var? Bu getdi. Bu da getdi. Sharp'lığımız elə B variantıdır. Lack of knowledge is in B variantı. much darker. More darker yox. Bu həm sözdür, həm şəkildir, amma much darker olar. C. 168'də adi dərəcə C. 169'da as, bir də much. Tak, burada and da var, bir dənə tələsməyin. Rich, as, much younger and happier. Bu da variant. I think Rome is as adi dərəcə. E. Enough. B variantı. Raza var. Ehtiyatlı olun. Fət olacaq. Adi dərəcə olmalıydı.
Then var, and var. Taller, stronger. As adi derecədedir, ona görə Var. Then var. Smaller. Quite var, adi derece. No. So as var, o zaman not so as yine adi dereceyle inceleyecek. As var. Not so as. Var. C. Better, easier. You say Sanichi, one of the oldest. A. Two items da alacak. Zen var burada şuralar. D variantı. 500'den artıq adam çox olmayaraq. Aha, good. 185'də deməli so as C. Popular. Popular. B variantı. B'də popular, sonra da the most famous olar, bəli. As var burada, diqqətli olun. C. Burada in ve sorry, where var burada. Very cold verək. A. In var burada bu dəfə the most. Zimos. As takdimi olacaq good. Good. Rather var. Tight. Y. More tight verək. Zənə görə. Z. Deməli burada as, bəli, adi dərəcə expensive. Burada da hər hansısa bir göstərici yoxdur. Strong enough verək də. Bir də bundan düzəlir. As, adidir. B. Zen var, and var. B. More intelligent, much clever olar. Bir dəqiqə. Kopdan da yoxlayım onu. More intelligent, much cleverer. Burada more cleverer olmaz. Clever sözün özü bulacaqdı. Cleverer more'dan olmayacaq. Bəli, bəli, cəd. Two adi dərəcədədir. Ona görə D. Zen var burada. C. Zen var olacaq D. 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 A'dır, A. Long, adi. A. He. Karşının bir yan. Burası burada adi crowded olacaq. $201'də quite var. Ehtiyatlı olaq bundan. New. Adi. 202'də. Zen var. Stronger, much stronger olacaq. Very adi dərəcədə. D. E. Müqayisə adi. Müqayisə hanı? D. Much more talented. Yoxsa more talented. Burada actor sözü təkdir. Sayıla bilən isimdir. Ona görə artikelən olan yoxdur. 205'də. 206'da taller olacaq.
207-də adi dərəcə crowded. Y. Burada bomber olacaq, nə varsa? Zən var. One of. Üstünlük ad. Enough. Slim enough verək. Y. Such weather. Weather sayılmır. A variantı. Adi dərəcə verəcək də bura. Bad. Zen var. Exam təkdədir. More difficult. 213 zen var. Much more beautiful. If your neighbors are too bax noisy adi. Very adidir. B variant. As adidir. Cheap. Birinci tərəfdə adi olacaq, ikinci tərəfdə. Bu da var. 218'də. Zen var, more tayet verin. 219'da I have ever. Bu da C'de the funniest. Raza. Beautiful. Hadi. Sonra burada Elite. C. 22'de. Ever heard. Better the best. As is. D variantı. Burada very delicious verəcək. Warm enough olarda. It is cold, isn't it? It's cold. Enough cold. Very cold. Too cold. Cold enough oları. Enough cold nə deməm lazım? Bir baxdım. Very cold. Too cold. Cold enough. Cold qabaqda gəlməlidir. Enough'a görə. Such cold. Bundan sonra da isim yoxdur. Ona görə vermirəm. Raz olacaq. 1-2-3 var. A variant. In var burada. The most. Zen var burada. Younger. 229'da saç. Burada cəmləmə vardı ya. Surroundings. Burada adi dərəcə verək də. Bu da. Enough. Adi dərəcə hanı. Y variantı. Zen var. Burada a little var. Bunlara maksimum diqqətli olun. B variantı. Zen müqayisə. Sonra yenə müqayisə. 2 dənə müqayisə verəcək. 7. Zen müqayisədir. Better. 33'də. The most difficult olmalıydı. Biri budur. Difficult enough bir de bu olmalıdır. Very difficult olar, more difficult, rather difficult, too difficult olar. 2-5 səhv istəyirsiniz də.
best olacaq burada. Burada very adidir. Cid. Et. Ətə görə üstünlük. 237 in hour. Babam ailədəki ən yaşlı. Bu da var yaşca. Bu strong enough. Zen var burada. Easy. Raza'ya dikkat edin şu an. Big, sort of smaller. Razas, we need something smaller. Bu da böyükdür, olduqca böyükdür. Bizə də bundan biraz müqayisə edirəm də. Kiçiyi lazımdır. Progress sözü sayılmış. Ona görə article olan yox, articlesız. 242'dan. Faster zen nəncələrdə müqayisə ilə. Bu versiyalarımız yoxdur uşaqlar. A olacaq burada. Zen var. Eldə, olda. Ümumiyyətlə böyük qardaşım 2 yaş məndən böyükdür. It is, I have ever üstünlükdür. The worst. Very adi dərəcədədir. Adi dərəcədə olduğuna görə D variantı. Of. One of. Y variantı. 247. Today the weather is. Burada zen var. Deməli colder. July is ilin ayıdır. The hottest. Zen var, burada da zen var. Younger, older. Enough var. Dolacaq C. Awful var burada. I have read. Artıq üstünlüyə gedəcək. The most interesting olacaq. Sonra which is görsünüz burada seçim verir. Which is hansı en soğuk? Which is the coldest? Hansı deyir en soğuğa? 254'te də eyni ilə which is the most beautiful. Not very. Sonra burada zen var. Ced. Who is in your group var. Sizin qrupunuzdakı en yaxşı. In the most attentive. As adi dərəcədə şey olur. Noble. Noble adi cavabdır. Sonra zen var. Müqayisə axtaracaq. Much younger. Zen var. So as var. Müqayisə sonra da adi.
Müqayisə sonra aid A variantı. As heavy o var bu A variantı. Ofol var, burada da zam var. Betine zabast. %264'da. Burada aid dərəcə verəcək, sayıla bilən təkdə. Burada isə müqayisə. Burada. Why are you talking in such a strange manner? Such a strange. Too expensive overdose. Really var, sen var. Dolda değil. Zen var. Ve easy. In India, Hindistan'daki en talantlı Şahrukh Khan. Əzəz, adi dərəcə. Cedad. Sonra Zen var burada. Sənin yaşca böyük qardaşın, səndən 4 yaş böyükdür. Ailədə qohum bağlı var Eldə. Oldu, B variantı. 272. I have ever seen üstünlük dərəcədir. B. 273. Very adi dərəcədir. Olacaq D variant. 274. Müqayisə var. Older, younger olacaq. He is one of answer at school. One of olduğuna görə the most dynamic, innovative. The most buna da aiddir. Birinci sözə, ikinci sözə. 2 dəfə daha the most yazmırıq. Sonra he crossed one of the worlds. Burada yerli hal olduğuna görə Z artiklı düşür. Amma most dangerous yazacağım A variantı. Diqqətli olun. Determiners 2 dənə təyin edici yanaşı gələndə mənanı saxlayan hansıdırsa o qalır, digəri düşür. 77-də in the tallest. Parents cəmdir ya. Bunu siləlim. Artikalı D variantı qalsın. Razı adidir. Burada question'a sayılan təkdir. Ona görə artikalına verin. Enough. Hard enough. Burada. Zen var burada. Younger. One of var burada uşaqlar. D olacaq. Əzəz. Adi. In var burada. The best. In Dubai. The tallest. Very adi dərəcədədir. Adi dərəcədə olanlar good, bad. Bunlar olacaq. Yəni Y. Sonra 287-də Zen var. Less.
Ay deyir günəşdən, defiyə. Ay günəşdən daha çox işıq bəhs eləmir. İkisinə azdır. Listədə. Burada zən var, and var ortada. Less defiyə. Bak burada one of var. The most attractive. I was so in this chair. Tired. So tired. Sonra 291'de Zen var. Foster var. Buradaki cəmdir. Ona görə artikel'la da olmayacaq. Ne qaldı B variantı? In your group. Z de burada youngest. The most youngest olmaz. Çünkü young sözü bir dəfə şəkilsiz götürüb. 293 very popular deməkdir bura. Burada müqayisə ilə verəcək stronger. Become stronger day by day. Dövlətimiz, ölkəmiz günü-gündən güclənir. So as much large the lighter, not as noyabr deyir, fevral kimi soyuq ay deyirlər, belə olacaq. A cold month. Burada müqayisə ilə verək. More important yox, more important olmaz. Z üstünlükdür, baxaq. Most da üstünlükdür, biləcəkdir. Bu da bax, Y variant. Such. B variantı da burada. 299. Rather was a. C verək. Müqayisədə deməli. More near olmaz. Çünkü hem söz hem şəkilsi olmaz. Adı var burada. İlk 10 dənəsinə özünüz baxın. İndi dərsi dayandırırım çəkilişi. 5 dəqiqədən sonra baxaq. Bir 10 dənəsinə baxın, 310 kimi. Bugün yekunlaşdırıq sifəti. Devam edirik 301-lə. Zən var. Müqayisə edəcək. More interesting verəcək. Sadəcə burada subject sayılan təkdə article ihtiyac var. Zən var. Müqayisə. More difficult verəcək. In var. The longest verin. Sonra bigger than. Big than olmaz. Altılarda çıxan. Yukarı bigger olmaz. Bu da getdi. Deməli 1-2. 1-2-5. C variantı. Burada da zam var. Burada da zam var. Deməli D variantı olacaq.
In var. The most. More beautiful. Which müqayisə üstünlüklə verəcək at school ümumiyyətlə məktəbdən. Sonra 309-da zen var. Much prettier. 310'da 2 var. Adi dərəcə. 310'da C variantı. Sonra zen var burada. Less verək. Müqayisədir. Düz gəlir cavablarınız. Burada zen var. Bəli. Burada zen var. Görüm. Daha çox B variantı. Zen was there. Daha çoxdur deyir onu yazanlar. Sağ solanla yazmaqdan danışılırdı. Burada biraz diqqətli olacaq. Bir olar. Much more dolar. So expensive olar çünki ismi yoxdur. Orada such expensive ismi yoxdur. Enough. Expensive enough verin. Bunu da atalım. 1, 3, 4 D variantı. Aha. Burada in. Burada one of. Üstünlük verəcək də. B variantı. And var, zen var. More comfortable. Most of. More comfortable da deyil. Uyğun gəlməyəcək. Comfortable yox. Much larger var. More larger həm söz, həm də şəkil çəkilməkdir. Worry var. Adi dərəcə. Bu da var. So var. So difficult olacaq. Zen var burada. Much shorter. More shorter olmaz, much shorter olur. I have ever üstünlük dərəcədir. Ona görə B variantı. Bax, burada zen var, burada adi dərəcədə var. Student teşti, hard working. Zenda more'dan B variantı. Saniye olacaq. Saniye. Müqayisə edirsən də bu günün havası dünənin havasından. Incorrect yanlış axtarıq balalar. Biri bu da yanlış. Difficult enough düzdür. Bu da düzdür. Bu da olur. Amma bu olmaz. Çünki bundan sonra isim var idi, yoxdur. Aldı. Böyle var, to var. Bu da comfortable and expensive. Aydı. One of var, in var. Hamısı artıq deyir ki, burada cəm olduğuna görə artikellər çıxacaq. Deməli, the most-la verəcək bəli. In the world. The most-la verək də. Among üstünlükdür. The best. Zen var burada. More difficult, bir de less difficult. Müqayisəyə görə. Bu da bax.
Sonra in our solar system deməli üstünlüklə gedəcək. The biggest. Today's exam wasn't so easy as yesterday's means that. Müqayisə ilə verək də. Biri budur müqayisə ilə zəm. Burada more difficult da verə bilərəm bu versiyada. As easy as oxşarlıqdır. The easiest üstünlüklə getməliyim. Bu da getdi, bu da getdi. 2-4 Y variantı. Outside zen. Zen müqayisə edim. Dünənə nisbətən bugün azdır. Belə budur. Kar sözü sayılırdı ya, few ilə gedəcək. Few'nun azaltması, zen. Daha doğrusu müqayisə versiyası. Is. Bax, much easier than, much difficult than, as easiest as olmaz. Çünki üstünlüklə as uyğun gəlmir. Not so difficult as. Biri budur. Burada much difficult addıracaq. Mesela more difficult versəydi verərdik bana. More easy than de easy olmalıydı. More'dan easy addıracaq. Ne işi var bundan bir yerdə. 1-2 de orada. C variantı. In our solar system. Bu da D variantı olacaq. The smallest. Bir variant olmuyor. Today adi dərəcə and interesting. The more interesting. Bəli, B variantı. Where among üstünlük dərəcəsini tələb edir. Zimos. Yani. One of yenə üstünlük tələb eləyəcək. Most. Yani Zimos. Burada worry var. Burada I have ever. Birinci adi, sonra Birinci de dark. Sonra yer vermem. Zidane. I have ever watched üstünlüğü verəcək. Zibes. Broken bottles are B variantı. as dangerous as saf qədər kəsəcəkdir. İtidir yəni. Sonra in Britain var. As smaller as olmaz. As smaller than olmaz. More smaller. 5 var. Evet. 5 var, birdən 5. Y variantı. Sonra McDonald's, Papa John's, McDonald's better. Götürək. Onun kimi yaxşıdır. As better as olmaz. 3 olanları çıxdıq. As good as olardı. Biri budur. Gooder than ümumiyyətlə belə bir dərəcələnmə mövcud deyil. 2-5 olur değil mi Elbə? Much better than more better olmaz. Bəli, 2-5. 2-5 arada da A variantında. Sonra was the situation, indi yenə dərəcə as olar. Better yoxdur. As the worst as də yoxdur. More bad də yoxdur. 2-5. 2-5. 1-5. 1-5. İkini çıxdı. Ya da More worse olmayacaq, bununla çıxar. 1-5 olur. 1-5 var. Ha, var. Bir variant. Bu better than də çıxmışıq. Burada yuxarıda çıxmışıq, aşağıda variantlardan təmizləməmişik. Ona görə də çaşdırdı. Among var orada. Among üstünlük. Best. The best olur. Among The best. yenə üstünlük götürəcək. Artıq bundan götürəcək çünki Olmaz.
Sonra one of in the fastest. The fast. Burada zen var. İndi strongest sözünə görə baxaq görək. Much Until, more. bir də more. Much verə bilməyəcək. Bir dəqiqə. Yox, bir dəqiqə. More yox, much. Bunu səhv gördüm. Much buradadır. 1-2. More səhv olardı. Sonra 346'dan C variantıdan spring is off. Burada B ilə verəcək. Burada off var. D verəcək. Zen var. Much more difficult bərinə qaysam. Burada sayılan Fear burada C. Okey, sifətə qurtardıq sağ salamat. Növbəti dərs sifət və zərfin qarışıq olan suallarını araşdıracaq sizlə. Dərsin bir də 5-ci gündə sizə səhv eləmirəmsə. Yoxsa sabah var? Bəli. Hayır, 5-ci gün. Növbəti dərsə zəhmət olmasa bu hissəni yaxşı özünüz üçün göz gəzdirin. Çünki sizin üçün qarışıq olan hissələr başlayır. Sifət və zərfin qarışdırılmış testlərini işləyəcək. Görürsünüz, mix test yazıb burada. Yəni, bəzən yerinə görə təyinatımız dəyişəcək. Zəhmət olmasa həm sifətin, həm zərfin bütün qaydalarını üstəgəl isimlə bağlı olan nə ki qaydalar keçmişik, həmin qaydaları təkrar edin. Bu sizin qaydadan tapşırığınız. Bir dəqiqə o dərsi dayandırım.